olsun, hörmətli tamaşaçılar. Siz İkisal İnternet Televiziyasının efirində siyasi baxış verilişini izləyirsiniz. Müsahibimiz AMEA-nın Tarix İnstitutunun elmi işlər üzrə direktor müavini professor tarixçi alim Cəbi Bəhramovdur. Xoş gördük sizi Cəbi müəllim, xoş gəlmisiniz. Çox sağ olun, təşəkkür edirəm. Cəbi müəllim, ilk öncə müsahibəmizdə belə bir sualla başlamaq istəyirəm ki, Atəşkəs barədə sazişin imzalanmasına baxmayaraq, Ermənistan ordusu Azərbaycana qarşı təxribatları son müddətdə daha da artıb. Bir tarixçi kimi necə düşünürsünüz? Düşmənin bu əməlinin arxasında hansı bəd niyyətlər dayanır? Birinci növbədə onu qeyd edeyim ki, bu Atəşkəs üzrə razılıq 1994-cü ildə əldə olunub və mayın demək 12-sindən 94-cü ildə. Və bu atəşkəs əldə olunanda belə qərar aldı ki, o vaxtı təşkil olunan Minsk qrupu bu işin tənzimlənməsi ilə məşğul olacaq. Amma üstündən nə az nə çox, düz 23 il keçib. Bu 23 il ərzində erməni tərəfi mütəmadi olaraq bir gün belə ara vermədən müxtəlif səviyyələrdə, müxtəlif istiqamətlərdə Azərbaycan xalqına qarşı cinayətlər törədiblər. İşğal qalsın bir tərəfə, torpaqların işğalı bir, o işğal məsələsini qoyaq bir tərəfə. Amma həmin bu atəşkəs imzalandan sonra isə bütün sərhəd boyu götürsək biz Qazax rayonu ərazisindən, Aqstəpə rayonu ərazisindən ta gəldi çıxdı, demək indiki Füzuli rayonu ərazisində daxil etsək, bu perimetrdə mütəmadi olaraq cinayətlər törədilir. Sonra təxribatlara əl atılır. Hər cür, bəlkə də insanlığın ağlına gəlməyən hər cür demək, təxribatlara əl atıb. Məsələnin mahiyyəti nədən ibarətdir? Qızım, o ermənilər müstəqil bir qüvvə deyil. Bu torpaqların işğalı, ermənilərin bu işdə ön plana çəkilərək, onları bu işə təhrik edilməsi, onların silahlandırılması, onlara müxtəlif növ silahların verilməsi və bu işin təşkili əlbəttə ki, təşkil ermənilərin öz işi deyil. Bu problemin arxasında birinci növbədə əgər Sovet dövrünü götürsəniz, Sovet Rusiyası, ondan əvvəl Çar Rusiyası dövrünü götürsəniz, Çar Rusiyasıdır və indiki Ermənistan götürsünün indiki Rusiya Federasiyasıdır. Və buna əlavə olaraq, mən bunu nə üçün deyirəm? Baxın, üç demək, həmsədir dövlət təmsil olunur bu məsələnin tənzimlənməsi üzrə. Bu Rusiya Federasiyasıdır, bu Amerika Birləşmiş Ştatları dövlətidir və Fransadır. Onların həmsədirləri artıq, belə deyim də, bunlar üçün bir növ təbii turist yoluna çevrilib. Bakıya gəlib getmək, Xankəndinə gəlib getmək, İrəvana gəlib getmək. Bu, bunlar üçün adi bir, belə deyim də, dincəlmək üçün bir marşrutdur. Amma onların qarşısına qoyulan vəzifə dildə, əməldə yox. Bax, bunu mən xüsus olaraq qeyd etmək. Ki, güyə bu tərəfləri razılaşdırmağa demək, nail olmaqdır. Amma məsələnin qoyuluşu axı kökündən düz deyil. Mahiyyət nədən ibarətdir? Mahiyyət ondan ibarətdir ki, Azərbaycan təcavüzə məruz qalıb. Azərbaycan xalqına qarşı 1988-ci ildən ta bu günə qədər cinayətlər törədilir. Bayaq demək, o atəşkəs məsələsinə qeyd elədiniz. Məsələ orasındadır ki, atəşkəsin pozulmasını biz həmişə gözləmişik. Və bu hər gündə davam edir. Və o zamana qədər davam edəcək ki, artıq Azərbaycan xalqı, Azərbaycan xalqının seçdiyi dövlətin başçısına, onun ordusunun ali baş komandasına müraciət edərək, bu məsələnin bir dəfəlik həll olması üçün qərar qəbul edəcək. Yəni, bu təxribatlara son qoyulsun, bu cinayətlərə son qoyulsun deyə, təbii ki, sonuncu qərarı olacaq. Çünki beynəlxalq hüquq deyilən bir anlayış varsa, doğrudur, bu işləmir. Hərçənd ki, Birləşmiş Millətlər Şuratı 1945-ci ilin oktyabrında təsis olunandan sonra dünya xalqları belə düşündü ki, bu yaradılan ali orqan
dünyada bundan sonra sülhün pozulmasına yol verməyəcək, müharibələrin baş verməsinə yol verməyəcək, xalqların hüquqlarını qoruması üçün konkret addımlar atacaq, ancaq bu belə olmadı. Çox təəssüflər ki, belə olmadı. Məsələ orasındadır ki, həmən 45-ci ildə BMT-ni təsis edən ölkələr içərisində 5 dövlət xüsusi statusa malikdir. Onların veto hüququ var. Yəni, onların bilavasitə razılığı olmadan hər hansı bir dünya məsələsi həll olunmur. Bunların bu 5 dövlətdən 3-ü bilavasitə Azərbaycana qarşı edilən təcavüzlə bağlı yaradılan Minsk qrupu ki var, onun tənzimləyiciləri sırasındadırlar. Amma bu üstündən keçən Minsk qrupunu götürsək, 1992-ci ildən fəaliyyətə başlayıb. 25 il keçib. Onlar bir qərar qəbul ediblərmi? Həmin təcavüzkərə qarşı bir qərar qəbul ediblərmi? Ümumiyyətlə, Ermənistan deyilən bir qondarma qurumu, onlar təcavüzkər bir dövlət mi deyim, tərəf mi deyim, qəbul ediblərmi? Xeyr, etməyiblər. Ona görə də bizim bu məsələni nəticə olaraq həll etməm üçün dövlətimizin başçısının seçdiyi yol çox doğru yoldur. Nədir bu? İlk növbədə Azərbaycan iqtisadiyyatının kökündən olaraq yenidən qurulması. Bunun özrü Ulu Öndərimiz tərəfindən qoyulub. Əsrin müqaviləsinin imzalanmasından sonra və 95-ci ildə Azərbaycan Respublikasının yeni müstəqil dövlətimizin konstitusiyası qəbul edilməsindən sonra götürülən istiqamət bugün çox uğurla davam etdirilir. Əsas məsələ ondan ibarət ki, güclü iqtisadiyyat. Güclü iqtisadiyyatın əsasında güclü bütün tələb olunan avadanlıqlarla, silahlarla ordunun qurulması və gücləndirilməsi bu istiqamət çox uğurla gedir. İndi baxanda dünya beynəlxalq təşkilatlarının iqtisadi məsələlər üzrə, hərbi məsələlər üzrə verdiyi proqnozlar bunu bilavasitə təsdiq edir. Məsələn, Azərbaycan dünya ölkələri içərisində öz hərbi gücünə görə 106 ölkə içərisində 50-ci yerdədir. İndi təsəvvüzə gətirin, təxminən 17,4000 kvadrat kilometr ərazisi işğal olmuşdu, onun 4000 kvadrat kilometrini biz qaytardıq. Demək, bu 20% ərazi işğalda olan bir ölkə. Ümumi dəyən zərər 820 milyard dolara yaxındır. Bütün bu zərbələrin müqabilində əgər bir ölkə öz iqtisadiyyatını yenidən qurub, öz ordusunu yenidən qurub və düşmənə lazım olan məqamlarda o zərbələri indirib və özünü dünyada təsdiq edə bilirsə, deməli, həmin bayaq dediyim məsələni həll etmək elə də çətin olmayacaq. Və ona görə də bizim üçüncü əsas istiqamət, həmin əsas istiqamətlər ki, qeyd elədim, burada bu, demək ki, erməni işğalının, onun arxasında duran qüvvələrin yeritdiyi siyasəti ifşa etmək üçün çox güclü intellektual qüvvənin yaradılması. Bunun əsasını elm və güclü təbliğat, təşviqat sistemi təşkil edir. Elmi prinsiplərə əsaslanan, elmi faqlara əsaslanan, təşkil edilməz faqlara əsaslanan güclü təbliğat sisteminin yaradılmasıdır. Bunun üçün isə ölkəmizdə elmin və təhsilinin güclədilməsinə çox böyük ehtiyac vardır. Doğrudur, çox güclü addımlar atılır. Amma dünya miqyasında bu erməni faşizmini və onun arxasında duran qüvvələri ifşa etmək üçün gənclərimiz, diplomatlarımız xüsusilə bir çox dilləri bilərək bu məsələni dünyanın bütün beynəlxalq təşkilatlarında, dünyanın bütün ölkələrində geniş surətdə təbliğatını aparsaraq, hansı ki bu işlər görülür, mən güman edirəm ki, artıq belə deyək də, ermənilərin və onların özlərinin himayədarlarının geri çəkilməkdən başqa əlacı qalmayacaq. Cəmi bəy, necə düşünmək olar? Ermənilərin davamlı təxribatları, mülki əhalinin atəşə tutularaq öldürülməsi dünyanın ikili siyasətindən irəli gəlirmi? Heç şübhəsiz elədir qızım. Məsələ burasındadır ki, ermənilər sərbəst olaraq güllə atmır. Məsələ burasındadır ki, üzr istəyirəm bu ifadəni misal gətirməyə, itdən gecə düşəndə həmişə soruşurlar ki, başlayır hürməyə, səhər soruşurlar ki, niyə hürürsən? Deyir, qorxumdan hürürəm. Ermənilər bu təxribata nə üçün gedir? Və ermənilər bunu bilir ki, xüsusilə aprel
hadisələrində 2016-cı ildə. Ermənilər gördü ki, əgər Azərbaycan ordusunun verilən əmri necə yerinə yetirir ki, artıq çox belə bir az zaman qalmış ki, Ermənistan deyilən bir dövləti yerinə yeksan eləsin. Ermənilər bunu bilir. Qorxudan özlərinin himayədarları, mən bunu gizlətmirəm, açıq deyəcəm, xüsusilə Rusiya Federasiyasından aldıqları təlimatlara görə, onlar bu təxribatlara əl atdılar. Təxribatın mahiyyəti nədir? Bunlar, demək ki, kollektiv təhlükəsizlik deyilən belə bir qondorma təşkilatı var. Bu, Rusiyanın təşəbbüsü ilə yaradılır. 15 may 1992-ci ildir. Burada bir epizodu deyəcəm. Yeltsin, bax, Rusiyanın bu tarixinə çox xoşa gəlməz addımları ilə daxil olan bu bədbəxt, demək, hansı ki, öz, belə deyək də, bu spirtli işçilərə olan ağrı dəli ilə seçilirdi. Həmin kollektiv müqavilə təşkilatı üzrə müqavilə imzalanarkən terpetrasiyanı belə quzaqlayıb, dediyi sözü sizə deyəcəm. Demiş ki, mən bu türkləri sizin qabağınızı diz çökdürəcəm. O türklər kimlər idi? Söhbət Azərbaycandan gedirdi. Görürsünüz mü? Həmin siyasət bu gün də var. Fikir verin. Bu, demək ki, cinayət ki, törədildi Alxanlı kəndində. O iki yaşlı körpə dünyaya təzə göz açan, ilk addımları atan bir çocuğa, bir körpüyə güllə atan və onun nənəsini qətlə yetirən. Bax, bu hadisədən sonra bütün dünya kütləvi informasiya vasitələri, bir sıra dövlətlərin nümayəndələri, İctimai xadimlər və beynəlxalq təşkilatlar öz kəskin münasibətini bildirdi Rusiya Federasiyasından başqa. Baxın, Rusiya Xaricilər Nazirliyinin demək, mətbuat xidmətinin rəhbəri Zaxarov. Hələ bizə irad tuturlar ki, siz Rusiya vətəndaşları, erməni əsıllı olan şəxsləri Azərbaycana buraxmırsınız. Sənə nə? Sizə nə qalıb ki, bax, erməniləri bu qədər himayə edirsiniz? Bunun səbəbi nədir? Bizə məlumdur. Nə üçün edirsiniz? Çünki 1801-ci ildən başlayaraq, onların sizin siyasətinizdə bir alət olmağı bizim üçün sir deyil. Bu, məlum məsələdir. Və Şimali Azərbaycan torpaqlarının işğalında onların törətdikləri cinayətlər bizim üçün yeni deyil. Və mən onu da sizə deyim ki, bizim tarix institutunda bu məsələləri artıq müstəqilliyimizin bərpasından sonra yeni baxışdan yanaşılmağa başlayıb. Biz ilk dəfə bizim tariximizin doğru səhifələrinə keçirən əsəri 1993-cü ildə nəşr eləmişik. Bir cildli Azərbaycan tarix. Və bundan sonraki dövrlərdə bunlar çox geniş miqyas alıb və bu indi də davam edir. Və o sənədləri biz üzə çıxartmışıq. Rusiya Federasiyasının arxivlərindən çox sayılı sənədlər gətirmişik. Və xüsusilə də ermənilərin törətdikləri cinayətlərlə bağlı. Mən sizə deyim ki, 1918-ci il cinayəti, soyqırım cinayəti ki, Azərbaycan xalqına qarşı törədilib. Bax, mən sizə Sovet Rusiyasının, həmin Sovet Rusiyasını yaradan Leninin, hansı ki, Allah tərəfindən lənətlənib, torpaq da qəbul eləmirdi. Görürsünüz, deyirlər ki, qəbul bastırsınlar, torpaq etiraz eləyib. Qəbul eləmir. Həmin şəxsin imzası ilə 3 fərman imzalanıb. Azərbaycan xalqına qarşı soyqırım cinayəti törətmək üçün. Bu olub 1917-ci ildə qəbrin 16-sında. Onda həmin Cəllad Şamiyana bunlar 500 min rubl pul ayırıblar. İkinci fərmanı onun imzalanıb 1918-ci il fevralın 13-də. Onda 31,8 milyon rubl pul ayrılıb, 13 aeroplan ayrılıb, 2 milyondan çox patron ayrılıb, 2 batalyon Moskva hərbi dairəsindən ayrılıb. İndi sual verirəm, 18-ci ilin fevralında, martında burada kim var? Ordu vardı mı? Kimin qoşunu vardı burada? Kimə qarşı idi bu? Həmin o lənətlənmiş şəxsin imzası ilə 5 iyun 1918-ci tarixli fərman var. Orada təsəvvüzə yazıyor. Bu həmin Şamiyana 50 milyon rubl pul ayrılır. Və əlavə olaraq
həmin Şamiyanın Bakı Neft Komitəsində təyin etdiyi, rəhbər təyin etdiyi telqabiliyyəmə telegram var. Yazır ki, şəhəri əlinizdən saxlaya bilməsəniz, yandırın. İndi biz sərhədlərimizin atəşə tutmasından söhbət edirik. Hələ söhbət o vaxt bunlar Bakıda olanda Bakını yandırmaqdan söhbət gedirdi. Bütün Azərbaycanı yandırmaqdan söhbət gedirdi qızım. Və məsələ nədən ibarətdir? Mən əlbəttə ki, bu məsələlərdə mənə çox vaxt irad tutanlardır ki, nə üçün bu qədər sərt və kəskin deyirəm. Çünki içim yanır. Bilirsinizmi? Haqsızlığa qarşı mənim bu etirazımdır deyim. Bir tədqiqatçı alim kimi gücüm nəyə çatır, onu eləməyə, bəlkə də necə deyim, nə mümkünsə onu eləməyə çalışıram. Amma məsələ nədən ibarətdir? 18-ci ildə Azərbaycan Xalq Cumhuriyyəti yaradanlar, onlar çox böyük səhifə yol verdilər. Xalqdan soruşmadan, xalqın rəyini öyrənmədən, mayın 28-ci Cumhuriyyəti elan edilən bir gün sonra, 44 nəfər keçmiş Cənubi Qafqaz Seyminin üzvü olan Azərbaycanlı deputatların cəmi cümlətənin 20-sinin protokolda 28 yazılıb. Amma 20-sinin səs vermədə iştirak etdiyi o faktı var. Orada demək qərar qəbul edildi ki, qədim Azərbaycan şəhəri İrəvan güzəştə gedirsin. Bu sözü nə üçün dedim qızım? O vaxtı atılan yanlış addım bugün Azərbaycan xalqının qarşısında nə qədər baha başa gəlib. Və o zaman oradan olan 3 deputat müraciət edirlər. Axı siz bu millətdən soruşmamısınız ki, biz bu şəhəri veririk. Müzakirə etməyiblər. Bilirsinizmi? Əlavə olaraq, bu faktı da deyəcəm, qoy tamaşaçılarımız, cəmaatımız bilsin. Mayın 22-sində, mayın 23-ündə 11 nəfər adam götürüb Ənvər Paşaya məktub yazıblar. Axı, Ənvər Paşa Türkiyə, Osmanlı Türkiyəsinin müdafiə naziri idi. Siz ona nə məktub yazdınız? Məktubun məzmunu nədən ibarətdir? Ki, siz orada ermənilərlə işiniz olmasın, biz burada onların yerləşməsi üçün torpağı ayırmağa hazırıq. Siz bu millətdən soruşmadan bu məktubu nə üçün yazırdınız? İndi maraqlı odur ki, Ənvər Paşa nə cavab yazır? Ənvər Paşa yazır ki, bu etməyin bunu. Vaxtı ilə Türkiyə üçün bəlaya çevrilən Balqaristan kimi, Ermənistan da sizin üçün bəlaya çevriləcək. Onlar Ruslara, Amerikanlara sökənib, nədir, bu insanın bədəndə çiban çirk eləyirlər. Çişli çibana çevriləcəkdir və sizə ağrı verəcək. Bax, həmin ağrıdır. Və mən buna görə də dövlətimizin başçısına, möhtərəm prezidentimizə mən dəfələrlə dərindən təşəkkür etmək istəyirəm. Çünki bu məsələləri o açıq şəkildə bütün etdiyi çıxışlarında, görüşlərində bunu deyir və dünən də Nazirlər Kabinetinin keçirilən iclasında bu məsələyə toxundu. Yəni, bu ermənilərin törətdiyi cinayətə. Bax, o zaman əgər o yanlışlığa yol verməsəydə qızım, bugün Azərbaycan xalqı bu zülbələri çəkməzdi. Bilirsinizmi? Biz çox böyük qurbanlar vermişik. Ermənilərin Alxanlıda törətdikləri cinayətlər bu cinayətlərin bir damcısıdır mı deyil? Hətta mən bura gələndə bir neçə sənədlərə də baxdım. Bütün tarixi götürün, 20-ci əsr tarixinə baxsanız, hələ mən 19-cu əsr tarixini demirəm. Görün, 2-ci dünya müharibəsi, özdə bunların hamısı qızım, gəlir Bakı nefti üstünə. Bakı nefti dünyada 20-ci əsrdə baş verən iki müharibənin əsas səbəblərindən biri olub. Bunu bütün bu yırtıcı dünya, yırtıcı qərb dünyası və heç vaxtı doymayan, ac, yalamaz Rusiya bunu ələ keçirmək üçün bu cinayətə əl atıblar. Biz bilirsiniz, dünyanın bəlkə də ikinci bir xalqı yoxdur ki, bizim qədər yüksək mədəniyyət sahibi olsun. Qanacaq mərifət sahib olsun. İnsana insan kimi baxan bir ikinci millət yoxdur, inanın mənə. Çünki dünyaya nizami kimi dühaları verən millət, nəseymi kimi insanları dünyaya verən millət, yaxud götürün
Nəsrəddin Tusini. Mənə başqa bir Avropa xalqı göstərin ki, Nəsrəddin Tusi kimi insanlığın əxlaqından yazsın. İndiki həmin Avropaya baxın. Bu yaxınlarda da həmin Almanlar, hansı ki, müharibələrində ermənilər də qoltuqlarına çəkmişlər. İndi o haqda deyəcəm sizə. Bunlar qərar qəbul edir ki, fikir verir, insan əxlaqına zidd edərək ki, eyni cinsdən olanlar ailə qura bilərlər. Bu çürümüş Avropadan mən nəyi gözləyim, əqzim? Onun üçün də güc özümüzdədir. Bu millətin çox böyük intellektual potensialı var. Bu millətin dünya elminə, dünya iqtisadiyyatına, dünya siyasətinə, hər birinə verdiyi nümayəndələrə əgər dərindən araşdırırsınız, bilirsiniz, fəxr etməyə çox böyük əsas var. Çox böyük əsas var. Onun üçün də bizim bu gücümüz o qədər güclüdür ki, özümüz, öz məsələmizi həll etməyə qadirik. Amma həmin o şər qüvvələr ki var, erməniləri əllərində bir başlarına zəncir salmış itə döndərib bizim üstümüzə ki, küskürdüblər. Bu başqa məsələdir. Bilirsiniz, söhbət nədən gedir? Həmin ermənilərə, bizim üstümüzə demək, təhrik edənlər bilirlər ki, bizim coğrafiyamız elədir ki, dünyanın bəlkə də ən zəngin əraziləridir. Biz heç kimdən torpaq istəmirik. Amma tarixən bizim nəyimiz var, bu özümüzünki olmalıdır. Baxın, dünya xəritəsində baxın, mənə ikinci bir ölkə göstərin ki, bu qədər tikə parça olsun. Yoxdur. Tikə parça olunan yalnız bizik. Biz haqqımızı tələb etdikdə, bizə deyirlər ki, gedin həmin cinayətkarla oturun, danışın. Necə olur? Harada var belə bir məntiq? Onun üçün də gücümüz özümüzdədir. Güclü ordu. Onun əsasını təşkil edən güclü, çox güclü iqtisadiyyat. Və bütün bunları dünyaya çatdırmaq, təbliğ etmək üçün çox güclü intellektual qüvvə. Bu üç istiqamət məsələni həll etməyə imkan verəcək. Əhatəli cavabınız üçün təşəkkür edirəm. Bu həqiqət inkar edilməməlidir ki, bir cinayətin cəzasız qalması növbəti cinayətlər üçün başlanğıcdır. Bu başlanğıcların nə zaman bitəcəyini düşünürsünüz? Birinci növbədə çox təəssüf ki, dünya belə qurulub. Güclüsənsə, səndən hesablaşacaqlar. Demək, yəhudilərə qarşı 1941-45-ci illər müharibəsi zamanı çox ağır cinayətlər törədildi. Soyqırım cinayəti. Hitler Almaniyası tərəfindən, başda Hitler olmağına. Və bu işdə ermənilər onların sağ əli olub. Bu məsələ ilə bağlı mənim əlimdə kifayət qədər faktlarım var. Bu arxiv sənədlərində təsdiq olunub. Yəni, bu cinayəti, hətta mən sizə deyim ki, 1936-cı ildə ermənilər Almaniyada nəşr olunan Ayrinik bir qəzetləri vardı. Orada yəhudiləri təhqir etmişlər. Mən istərdim ki, yəhudilər bunu bilsin. Şübhəsiz onlar bunu bilirlər. Amma məsələnin maraqlı tərəfi nədir? İkinci Dünya Müharibəsi bu tarafından sonra biliriz ki, 48-ci ildə yəhudi dövləti yarandı. Yəhudi dövlətinin rəhbərləri, ziyalıları, din xadimləri toplaşaraq belə bir qərar qəbul etdilər ki, yəhudi xalqına qarşı cinayət törətmiş almanları dünyanın hansı nöqtəsində olsa, demək, yəhudilər tapıb onun cəzasını verəcək. Onların məxfi bir gizli servisi var, məlum məsələdir. Və bunlar təsəvvüzə gətirin, mən bir neçə sənədi filmə baxmışım. Həmin almanlar ki, hansı ki, Hebbelsin, Hitlerin, sonra Müllerin, Rosenbergin və bir çoxlarının əmri ilə, bütün alman faşist həmin o cinayətkar qrupunun əmri ilə ki, bu əmrləri vermişlər, onların bir-bir tapıb, onların böyük əsəriyyəti Latin Amerikası ölkələrində gizlənmişdilər. Onları tapıb, gətirdiklərini gətirdilər İsraildə, orada Knessetdə, onların parlamentində, məhkəməsini qurub onun ölüm cəzasını kəstilər. Gətirə bilmədiklərini yerində məhv etdilər. Dünya, belə deyək də, təcrübəni çox sevir. Bizə qarşı ermənilər və onların himayədarları
çox böyük cinayətlər törədiblər. Mən bunu dəfələrlə söyləmişəm. Doğrudur, o vaxt Azərbaycan Xalq Cumhuriyyətini yaradan bizim şəxsiyyətlərimiz çox demək yanlışlığa yol verib ola İrəvan şəhərinin güzəşdiyi gedəndən sonra ermənilər burada özlərinə hüquqi məkan qazandıqdan sonra bizə qarşı bir minnətdar olmaq əvəzinə bizə qarşı soyqırım cinayəti törətdilər. Və bütün bunları analiz edəndən sonra mən belə bir fikirə gəldim ki, onlar bir millət olaraq Cənubi Qafqazda yaşamaq hüququnu itiriblər. Çünki bunun keşişindən tutmuş uşağına qədər bizə qarşı öz düşmən münasibətini heç vaxt gizlətməyib. Bunu açıq etiraf etmək lazımdır. Bəzən mən eşidirəm müxtəlif şəxslərdən, nə bilim, olur istimai xadimlər olur, millət vəkilləri də olur, görsün bəzi televiziyacılar ki, iki xalq bir də yaşayacaq. 100 il bəs eləmədi ki, bunu sınaqdan çıxardasınız. Çünki onlarla bağlı, ermənilərlə bağlı ta qədim dövrdən başlayaraq indiyə qədər söylənən fikirləri bir yerə toplayıb analiz etdikdə belə nəticə gəlirsən ki, onlarla qonşu olmaq olmaz. 2000 il bundan əvvəl Roma müəlliflərindən biri demək özü bu ermənilərlə təmasda olduqdan sonra demək, belə bir qərara gəlir ki, bəli, deyir, onlar da insandır, amma evlərində dörd ayaq üstündə gəzirlər. 2000 il bundan əvvəl, söhbət bizim İranın 66-cı ilinə gedir. Romanın ən qəddar hökmdarlarından, imperatorlarından biri Neronudur. O da erməni xəyanətindən qorxurdu. Onun üçün də, nə deyim, Parfiya hökmdarı Vologezə müraciət etmişdi ki, bu qondarma bir knyazlıq var Fərat çayının yuxarı axarında. Ora erməni knyazlığı adlanırdı. Ora canişin təyin etmək lazımdır, amma erməni olmasın. Romalılar ondan 100 il əvvəl də onların xəyanətini bilirdi. Eradan əvvəl 66-cı ildə Romalılar bura hücum edib. Gəlib bizim Alazan çayına qədər gedib çıxdılar. Amma eradan əvvəl 36-cı ildə Roma sərkərdəsi Mark Antoni Cənubi Azərbaycan ərazilərinə hücum edəndə onların tərkibində 6000 erməni süvarisi vardı. Onlar döyüş meydanında qoyub Romalıları qaçmışdılar. Atropatena dövlətinin ordusu Romalıları darmadağın etmişdi. Xəyanətdə Romalılara xəyanətdə ermənilər seçilmişdi. Və ona görə də o vaxtda Mark Antoninin əmri ilə gəlib bu ikinci Tigranı tutub barıb İskəndəriyyə şəhərində baş aşağı asmışlar və yaxasına da yazmışlar xəyanətə görə. Ona görə də indi onlara himayədarlıq eləyən Rusiya Federasiyasında, Fransada, Amerika Birləşmiş Ştatlarında, Almaniyada bilirlər ki, bunlar xəyanətkar. İndi Almaniya ilə bağlı. Çox maraqlıdır. Bilirsiniz ki, Almanlar heç bir ilə tamam deyil. Bundestagda qərar qəbul etdilər ki, türklər, Türkiyə hökuməti, dövləti 1915-ci ildə ermənilərə qarşı soyqırım cinayəti törədib. Halbuki, bu cinayəti törədən almanlar özləridir, ermənilərlə bir yerdə. İngilislər özləridir, ermənilərlə bir yerdə. Fransızlar özləridir, ermənilərlə bir yerdə. Bax, bunu təsdiq edən fikri sizə deyəcəm. Amerika sənədləri, Amerika dövlət sənədlərini istinadən. Onların 1918-ci ildə səfiri artıq İstanbulu tərk edərkən Morgenthau. O, demək, 1914-cü ildə Osmanlı Türkiyəsində səfir təyinir. Amerika Birləşmiş Ştatlarının səfiri. Bu məsələnin başlanğıcı çox maraqlıdır. Hələ 11-ci ildə Woodrow Wilson prezident seçiləndə onun Antantada hərbi ataşısı vardı, Polkovnik Haus. Deyir ki, cənab prezident, biz axı nə üçün o başqa dövlətlər vasitəsilə Osmanlı Türkiyəsi əlaqə saxlayırıq? Elə bizim çox tanınmış şəxsşünasımız Morgenthau var. Onu təyin edək və birbaşa özümüz həll edək. Woodrow Wilson-ın cavabı bilirsiniz, necə olur? Tezliklə Türkiyə deyilən bir dövlət olacaqmı ki, mən ora səfər göndərim.
Bunu polkovnik Xanus yazır. Və Morgenthau-nun özünün bir əsəri çıxıb. Səfir Morgenthau-nun tarixi. Və orada çox maraqlı məqamlar var. İngilislər Vaşinqtona müraciət edirlər. 18-ci ildə Türk hökumətinin, keçmiş Osmanlı hökumətinin üzlərini Malta'ya həbs edib aparmışlar ki, bizə heç olmasa sizin arxivinizdə bir sənəd tapıb göstərə bilərsiniz ki, Türklər ermənilərə qarşı cinayət törədib. Cavab gəlir və cavabda nə yazılır? Belə bir fakt yoxdur. İkinci bir fakt nədir? Birisi ki, hər il Amerikada prezident seçiləndə ermənilər şivən qoparıb təzə prezidentə müraciət edirlər ki, siz hər il aprelin 24-də soyqırım sözünü işlədəsiniz. Belə bir müraciət də 1980-ci ildə Ronald Reagan alır. Və Ronald Reagan öz köməkçisində tapşırıq verir ki, tapın, görüm. Amerika dövlətinin arxiv sənətlərində belə bir fakt varmı ki, təsdiq edirmi ki, türklər ermənilərə qarşı bir cinayət törədir. Cavab gəlir ki, belə bir sənət yoxdur və ermənilər türklər qarşısında üzr istəməlidir. Fikir verir. Həmin bu ermənilərin arxasında duranlar özləri də etiraf edirlər ki, belə bir sənət yoxdur. Haqq, ədalət deyəndə həm bizim qardaş Türkiyə dövlətinin, Türkiyə xalqının tərəfindən, həm də bizim tərəfimizdədir. Amma bizim haqqımızı tanıyırlarmı? Yox, ona görə də Azərbaycan dövlətinin başçısı, hörmətli prezidentimiz İlham Əliyevin yeritdiyi siyasətin doğruluğu ondadır ki, o Türkiyə ilə münasibətlərdə elə bir səviyyədə o siyasəti yeridir ki, və hamıya bəllidir ki, bizim gücümüz birliyimizdədir. Bizim haqqımızı, bizim təbii haqqımızı tanımaq üçün biz bir yerdə güclü olmalıyıq. Və bunun müqabilində əlbəttə ki, biz həmin o erməni, belə deyəndə, o çiban ki çıxır bizim kürəyimizdə, o çibanı çıxartmaq üçün, onun o çirkini təmizləmək üçün bizim dövlətimizin başçılarının yeritdiyi siyasət son nəticədə bizim Cənubi Qafqaz qədim Azərbaycan torpaqlarında qondarma olaraq yaradan bu dövlətin son nəticədə xəritədən silinməsinə gətirib çıxacaq. İnşallah bu gün qabaqdadır. Çox sağ olun, təşəkkür edirəm. Bəli, hörmətli tamaşaçılar, daha bir maraqlı söhbətin sonuna gəldik. Xatırladım ki, mənim bugünkü qonağım AMEA-nın Tarix İnstitutunun Elmi İşlər üzrə direktor müavini professor, tarixçi, alim Cəbi Bəhramov idi. Növbəti verilişlərdə görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.